Bu gün Prezident İlham Əliyev və xanımı Mehriban Əliyevanın ailə həyatı qurmasından 36 il ötür. Bu barədə məlumatı Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva Instagram hesabında qeyd edib. O, valideynlərinin fotosunu paylaşaraq onları təbrik edib. 36 il birlikdə Allah bütün valideynlərə möhkəm can sağlığı və uzun ömür versin. Avropa Şurasının Parlament Assambleyasının Azərbaycan üzrə mərzəçiləri ölkəmizlə bağlı bəyanat yayıblar. Aşbu üzrəri bəyanatda Mehman Hüseynovla bağlı cinayət işinə xitam verilməsinə dair Azərbaycan Baş Prokurorluğunun qərarını alqışlayıblar. Bəyanat qurumun üzvlərinə göndərilib və internet saytında yerləşdirilib. Ermənistanın baş naziri Nikol Paşinyan Davosa xarici təşkilat və xeyriyyə cəmiyyətlərindən pul dilənmək üçün gedir. Bunu açıqlamasında sabiq dövlət müşaviri Qabil Hüseyni deyib. Politoloq bu mənada Paşinyanın Davosdan əlboş qayıdacağını düşünür. Davos İqtisadi Forumuna inkişaf etmiş və dünya iqtisadiyyatına müəyyən töhfələr verən ölkələr qatılır. Azərbaycan böyük iqtisadi layihələrin müəllifi kimi tam hüquqla bu forma qatılır və orada öz təcrübəsini təqdim etməklə yanaşı, müəyyən dövlətlərlə danışıqlar apararaq yeni investisiya layihələrinin gerçəkləşdirilməsinə nail olur. Ancaq Ermənistanın belə bir perspektivi yoxdur. Ermənistan geridə qalmış iqtisadiyyat və boş büdcə ilə Davos İqtisadi Forumunda çıxış edə və hər hansı xarici investisiya cəlb edə bilməz. Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşları tərəfindən qeyri-qanuni təşkil olunan qumarxana, kazino, totalizator və bu kimi oyunların keçirildiyi gizli obyektlərin fəaliyyətinin qarşısını alınması istiqamətində növbəti əməliyyat tədbirləri həyata keçirilir. Nazirlikdən verilən məlumata görə Baş İdarəyə paytaxtın Nəsimi rayonu Səmədvorun küçəsində yerləşən mənzillərin birində Texas Hold'em Poker adlı kart qumar oyunları təşkil etdiyi barədə əməliyyat məlumatları daxil olunub. Keçirilən təxirəsalınmaz tədbirlər nəticəsində qeydə alınan mənzil nəzarətə götürülüb və toplanan materiallar əsasında ortaya qumar oyunlarının təşkil edildiyi sübuta yetirilib. Evə baxış zamanı kartlar, çoxlu sayda oyun fişləri, qumar oyunlarına qoyulan əsasən xarici valyutadan ibarət külli miqdarda pul vəsaitləri, eləcə də iş üçün maraq kəsb edən digər maddi sübutlar aşkar edilərək götürülüb. Qeyd edilən faktla bağlı Bakı Şəhər İstintaq Şöbəsində cinayət işi başlanılıb.